Canım baxın, bizim yol görünə gündə deyil. Uşaqlar məktəbə getmir. Gedəndə də palçıq içində, nənası sizə qurban. Heç nə istəmirik ki, bir dənə bizim xəstə olu evdə. Taksi gəlmir, taksi çağırır gəlmir. Dedi, o pis vəziyyətdədir, mən gələ bilmərəm. Nənası sizə qurban. Baxın, dörd dənə uşaq məktəbə yola salın, dördü də palçıq içində. Mümkündür, bax, biraz yolu gedə bilmirəm də, titrirəm. Onu da yazıq biraz yol gedə görsək yıxılıb. Qaçıq, hə, neçə də burada yıxılmışam. Heç olmasa biz köməkliyik. Adiyyəti qurumlardan kömək istəyəm, bizim yolumuza baxsınlar, bizi də yada salsınlar. Mən 92-dən xidmət eləmişəm. Düzgünün mənə bu qədər hörmət yoxdur. Mən biraz yol gedə bilmirəm anamı dəyin. Sürüşə-sürüşə gedirəm. Mən oturmaq istəyirəm bir yerdə. Bu nədir? Baxışım, heç mümkün deyil buradan getmək. Uşaqlarımız çəkmə geyinir, məktəbə, pəkinin çəkmə geyinir, əllər günəsi çıxardır. Aslında baxılsın da, birinci qorub əlil var, kimləsə döyüşürə bu? Kimdən istəyir? Kimdən indad istəyir? Biz də hökmətimizdə indad istəyirik ki, bir baxsın bu yola da. O da fəqirdir, bir təksi çağıram, hər dəqiqə təksi, bir həkimə aparıram. Təksi də gəlməyir, nəmə qarabı? Təksi də bu yola gəlməyir. Təksi gəlməyir bura, dedi, sizin yol pis vəziyyətdədir. Gündə nə qədər paltar yuyaq uşaqların, şalvarın, ayaqqabın, cırılıb da onların ayaqqabın. Evdə çəkmə giydirəm, onu gedir əllər binəsində çıxardır. Səkinçin tələbəsi. Vəziyyət də pisdir, imkan yoxdur, nənəs gəqurva. Bir xayiş edirik, bir dənə bunu xayiş edirik ki, bizim yolumuzda bir əncam çəksinlər.